Bakıda az yaşlı faciəvi şəkildə həyatını itirib. Oxu az xəbər verir ki, dünən saat 13.00 iradələrində 4 yaşlı Elmir Gülməmmədov yanaraq ölüb. Onun Xəzər rayonu, Binəqəsəbəsi, atçılıq yaşayış məntəqəsində yaşadığı evdə qaynar süd qazanına düşdüyü bildirilib. Az yaşlı yanğın xəsarəti ilə Xastaxanaya çatdırılsa da onun həyatını xilas etmək mümkün olmayıb. Allah rəhmet eləsin.